1947-ci ildə dünyasını dəyişən Maharaja Ümit Sing dünyada ən böyük sarayının olmasını istəyirdi. Maharaja Ümit Bahavan adlı belə bir sarayı 1943-cü ildə Hindistanın şimal qərbindəki Çotpur şəhərində tikdirdi. Bu, Hindistanın müstəqilliyindən əvvəl tikilən sonuncu kral sarayı idi. Sarayda 347 otaq var və hər otağın öz hekayəsi var. Kral sarayında hazırda Maharaja Ümit Singin nəvəsi Qaş Sing yaşayır. Qaş Singin qızı Şivrancani Raji ailənin mirasını idarə edir. Mənim atam kral olduğuna əmindir, çünki o rəhbərlik edir. O, buna çox vaxt sərf edir. Həyatım boyu mən onun insanların Çotpurun qayğısına qaldığını, təhsil, su layihələri yolunda işlədiyini gördüm. Ölkə müstəqillik əldə etdikdən sonra maharacalar öz titullarını və muxtariyyətlərini saxlaya bilib. Lakin 1971-ci ildə Konstitusiyada edilən dəyişiklik ailəni kral imtiyazlarından və varından məhrum etdi. Sinxə çox sayda mülkiyyət qalsa da, nəqd pul az qaldı. O, ata-babadan qalan sarayın bir hissəsini müasir biznesə, muzeyə çevirdi. Əldə etdiyi gəliri isə kral nəslindən qalan əşyaların qorunub saxlanmasına sərf etdi. Rajvi ailənin irsindən turizm və təbiətin inkişafına istifadə etmək istəyir. Ailə holdinginin böyük hissəsi yüzlərlə bitki və müxtəlif quşlarla zəngin olan əraziyə çevrilib. Ailənin qonaqpərvərliyi, mədəniyyət və ənənədən bəhrələnir. I think there is a big shift in my father's generation. Mənim atamın nəslində böyük dəyişiklik olduğunu düşünürəm. Çünki bir zamanlar hökmdar pis söz sayılırdı. Buna görə də bu dəyişiklik mütləq idi və mən onu görə bildim. İndi hamı kralların işinin nə qədər ağır olduğunu görə bilir. Şivrancani Rajvi ailənin gələcək nəslinin bu missiyanı davam etdirəcəyinə ümid edir.